Reala baxırsınız, hazırda biz su qovuşandayıq. Səsləri eşidirsiniz və bu səslər də su qovuşanda gedən təmir bərpa işlərindən xəbər verir. Burada hal-hazırda çox qızğın işlər gedir. 28 illik bir əsarətdə qalan su qovuşan demək olar ki, çox kobud bir şəkildə istismar olunub. Həmçinin burada olan bütün infrastruktur dağıdılıb və hazırda azad olunandan sonra təbii ki, bu ərazilərdə də yenidən qurma işləri şərt idi. Ona görə də Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyəti vaxt itirmədən bu işlərə başladı. Qarabağın bərpası çərçivəsində elə su qovuşanda da hazırda qızğın işlər gedir. Ümumilikdə bu işlərin miqyası barədə, gələcək planlar barədə qurumun rəsmisi bizə məlumat verəcək. Dilqə müəllim, bir daha xoş gördük sizi. Burada gedən işlər barədə istəyərdik məlumat verəsiniz bizə. Ümumilikdə mən su qovuşan su anbarı haqqında sizə məlumat verim ki, 1976-cı ildə istismara verilib. 5,86 milyon kub metr su həcmi var və artıq onun üzərindəyik və bilirsiniz ki, işğal altındaydı, su təminatında çətinliklər var idi və ümumilikdə məlumat verim ki, Tərtər rayonu daxil olmaqla su qovuşan su anbarı 7 rayonun su təminatını həyata keçirir. Ümumilikdə 96.217 hektar sahənin su təminatı artıq yaxşılaşdırılıb. İndi hal-hazırda əsas işlərdən biri su tullayıcı qapı belə deyək, təmiridir. İndi siz də yəqin görüntüləri götürəcəksiniz. Bəli, hazırda elə həmin proses gedir. Bəli, su qovuşan su anbarında su tullayıcı qapıların əhəmiyyəti ondan ibarətdir ki, bilirsiniz ki, suyun tənzimlənməsi ən önəmli məsələlərdən biridir. Su tullayıcı qapılar bağlanmalıdır ki, su anbarında lazım kifayət qədər su toplanılsın və bizə ehtiyac olanda həmin su hissə verilə bilsin. Həm su həcminin hesablanması, həm suyun tənzimlənməsi üçün ən vacib işlərdən biri məhz bu su tullayıcı qapıların təmiridir. İndi də işlər gedir və inanırıq ki, yaxın zamanda bu işlərdə yekunlaşdırılacaq. Və bundan əlavə siz hərbiçiləri də ətrafda görürsünüz. Minadan təmizlənmə işləri hələ də davam eləyir və bu barədə də hətta cənab prezident öz çıxışında qeyd eləyir ki, bizim əsas işimizdən biri də bu işlərin görülməsidir. Və biz də ətrafda olan minadan təmizlənəndən sonra ətrafda çatışmazlıqlarla bağlı görülən, yəni hansı işlər görüləcək bu barədə tədbirlər görməyə başlayacaq. Amma əsas işimiz budur, su tullayıcı qapılar düzəlsin, kifayət qədər ki, su toplaya bilək ki, ən əsası yay aylarında, yəni suvarmaya ehtiyac olanda biz bu sudan istifadə edə bilək. Dilqə müəllim, bu ərazilərdə 7 rayon az rayon deyil ki, orada hansı ki, o rayonlarda da əkin-biçin işləri görülür. Su qovuşan azad edildiyindən sonra bu mövsüm, ilk mövsümdə hansı geri dönüşləri aldınız müsbət bir şəkildə ki, su varmağın yaxşılaşmasına dair? Bilirsiniz, bu su qovuşan su anbarının işğaldan azad olunması, bilirsiniz, subartisyen quyularının qazılması həmişə prioritet məsələlərdən biri olub. Cənab Prezident hər il bununla bağlı sərəncam imzalayır və sərəncamda siz fikir versəydiniz, bugünə qədər bu işğal ərazisində yaxın olan ərazilərdə subartisyen quyularının qazılmasına daha çox önəm verirdilər ki, su qovuşan su anbarı işğal altındaydı. Bu ərazidə olan insanlar su təminatı ödənilsin. Qeyd eləmək istəyirəm ki, artıq su qovuşan su anbarı azad olunandan sonra bu tərəfdən də müsbət tərəf olacaq ki, həmin subartisyen quyularında müəyyən mənada fasilələr yaranacaq. Bu da enerji təminatına kifayət qədər qənaət olacaq. O ki, qaldı geri dönüş məsələsi. Məsələn, 96.000-dən artıq hektar sahə bugünə qədər əziyyət çəkirdi su varmada. Amma artıq bu ilkin bir mərhələdir. Su qovuşandan gedən kanallar pis vəziyyətdə idi. Biz ilkin olaraq həmin kanalların beton üzlüyə alınması, müasir infrastrukturun qurulandan sonra biz inanırıq ki, bu rəqəm ildən ilə böyüyəcək və artıq su təminatı rahat olandan sonra kənd təsərrüfatı işçiləri də bir növ rahatlıq olacaq ki, yəni artıq su təminatı var. Əvvəllər nəyə görə çox əkin meyilli olmadı? Çünki su yox idi. İstər-istəməz əkib batırmamaqdan ötürü kənd təsərrüfatı işçiləri çəkinirdilər, amma artıq qələbə qazanmışıq. Su qovuşan bizdədir və inanırıq ki, biz növbəti illərdə 96 min yox, bunu hətta 100-150 minə qədər də qaldıra biləcəyik. Təşəkkür edirik sizə. Biz də sizə su qovuşandan xəbər verməyə çalışdıq. Burada təmir işləri gedir Qarabağın digər bölgələrində olduğu kimi. Qarabağa qayıdışımızın əsasıdır bu və müntəzəm olaraq səfərlərimiz olur və olacaq. Hansı işlər görülür bərpa prosesində sizə ətraflı məlumatı hər zaman verməyə hazırıq. Xəbər olan tələbatınızı təbii ki, reallıq edin.